Şəhərdə 5 oktyabr Beynəlxalq Müəllimlər Günü qeyd olunub. Bu münasibətlə Akademik Zərfə Əliyeva adına Texniki Fənlər Təmalili Məktəb Liseydə Müəllimlər Günü münasibətilə tədbir keçirilib. Tədbirdə rayon təhsil şöbəsinə məkdaşları və rayonda fəaliyyət göstərən məktəblərin müəllimləri iştirak ediblər. Çıxış edən natiqlər müəllimləri Peşə Bayramı münasibətilə təbrik edib, onlara bu şərəfli və çətin işlərində uğurlar arzu ediblər. Tədbirdə dövlət başçısının təhsilə göstərdiyi diqqət və qayğıdan bəhs edərək rayonun təhsil işçilərinin əldə etdikləri nailiyyətlərdən söz açıblar. Həmçinin tərəqqi medalına və əməkdar müəllim adına layiq görülən müəllimləri təbrik ediblər. Daha sonra isə müəllimlərə Beynəlxalq Müəllim Günü münasibəti ilə hədiyyələr təqdim edilib. Buyurun. Tədbir sonunda məktəb şagirdlərinin hazırladıqları bədii hissə ilə davam edib. Jalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzali Səfərov, Səs TV, Bərdə.